müəllimlərin işə qəbul imtahanından narazı qalan şəxslər etiraz edib. Etirazçılar imtahan suallarında səhvlərin olması, vaxt məhdudiyyətində problemlərin olduğunu bildiriblər. Ədalət istəyirik. İstəyirik ki, imtahan yenidən keçirilsin, şəffaf şəkildə keçirilsin, suallar düzgün qoyulsun ki, neçə sual səhv idi. Bunu tələb edirik. Hər halda ki, bizim bu müraciətimizə aidiyyəti qurumlar baxacaqlar və qiymətləndiriləcək. Etiraz olaraq fikrimiz budur ki, imtahan yenidən keçirilsin. Belə deyim də, istəyir Azərbaycan dili fənni olsun, istəyir ədəbiyyat fənni olsun. Nöqsanları yəni say-say bitməz. Yəni ədəbiyyatda kifayət qədər səhv suallar vardı. Sualların tərtibatında redaktə səhvi var idi. Məsəl üçün hansı ki, orada durğuş ailələri testi var, bir mənalı olaraq sual yanlışdı, amma Təhsil Nazirliyinin Təhsil TV-də belə deyim də, ekspert müəllim çıxıb o sualı əlinə verilən cavaba uyğun olaraq izah elədi, hansı ki bu yanlış bir izah idi, doğru deyildi, heç bir elmi əsaslanması yox idi. Qaldı ki, ədəbiyyat suallarına gəldikdə isə burada məsələlərə subyektiv yanaşma vardı. Yəni test müəllifinin məsələyə subyektiv yanaşması vardı. Sualların tərtibatı qətiyyən kurikulumun belə deyim tələblərinə cavab vermirdi. İndi deyirlər ki, bizə səhv suala görə 2 bal. Əsas bizim qəzəblənməmizin səbəbi nədir? İki suala görə bizə, bir suala görə 2 bal verməyi düşünürlər. Bəs mən o 2 suala görə, bir səhvə görə neçə dəqiqə düşündüyüm və hara gedəcək? Bəs mən onun əvəzinə bəlkə nisbətən test işləyərdim, bəs o hara gedəcək? Bax, axı bu düzgün deyil. Yəni, ədalətlə düşünəndə də həqiqətən. Mən onun üstündə baş sındırdım. Niyə sındırmalıydıq ki, onun üstündə baş? Deyərdi, bilsəydi orada böyrünü yazardı ki, hə, bu səhvdə heç fikir verməzdi ona. Hə, 3-2 balımız gələcək. Etirazçıları polis Nazirliyin qəbul şöbəsinə yönləndirib. Nazirlikdə isə onlara apellyasiyaya şikayət vermək tövsiyə olunub.